Məsələn, yanğınla bağlı hansı marşrut xətlərində dəyişiklik edilir və hansı yollar bağlıdır hazırda? Bəli, qeyd etdiyiniz kimi Qaraqaray prospektindəki ticarət mərkəzində baş verən yanğınla əlaqədar bildiyiniz kimi Dakar dairəsindən 8-ci kilometr bazar istiqamətində yolda hərəkət məhdudlaşdırılıb. Bu səbəbdən təcili olaraq bu istiqamətdən keçən müntəzəm marşrut xətləri üzrə avtobusların hərəkət istiqamətində dəyişdirilib. Təxminən 24-ə 25-ə yaxın müntəzəm marşrut xəttinin hərəkət istiqaməti dəyişdirilib. Həmin marşrut üzrə avtobuslar Naxçıvani və Çobanzadə küçələrindən keçməklə hazırda hərəkət edirlər. Hazırda digər qonaqla birgə mümkün tədbirlər görülür ki, avtobusların və digər nəqliyyat vasitəsinin hərəkəti ərazidən qismən də olsa bərpa edilsin. Eyni zamanda hazırda Bakı Nəqliyyat Agentliyi tərəfindən müvafiq tədbirlər görülür ki, yanğınla əlaqədar texnikanın əraziyə gəlib getməsində hər hansı bir problem olmasın. Bəs ərazidə sıxlıq oldu mu hadisə baş verən an? Xeyr, ərazidə hər hansı bir sıxlıq müşahidə olunmurdu, çünki bilirsiniz ki, qeyri iş günü baş verib hadisə və bu günlərdə adətən buralarda nəqliyyatın hər hansı bir intensiv hərəkəti müşahidə olunmur və onu getməsəm ki, artıq bir neçə gündür ki, Qara-Qara prospektində görülən vaxt tədbirlər nəticəsində prospektdə hərəkət təmin olunmuşdur. Bu dediyiniz marşrut xətlərinin dəyişdirilməsi saat neçəyə qədər aktivdir? Qara-Qara prospektin bu hissəsində yolda hərəkət tam bərpa olunana qədər avtobusların hərəkət istiqamətindəki dəyişiklik qüvvədə qalacaq. Yəni hələlik heç bir məlumat yoxdur dəqiq vaxt. Trafik qurumlardan məlumat daxil olan kimi yolda hərəkət bərpa olundu. Ondan sonra avtobuslarda əvvəlki hərəkət sisteminə qaytarılacaq.